Əlillik təyinatını vermirlər. Köməklik eləmirlər. Heç bir dərman, Allahın bir çörəyi ilə bir dərmanını bizə sınağa çəkirlər. Çörəklə bizi sınağa çəkirlər. Qıçam işləmir, qıçam sağ qalmış sümüyüm təmin pis gündədir, əməliyyat olunasıdır, pul istəyirlər. Heç kim eləmir, yardım eləmirlər, kömək eləmirlər. Nağaraq dərdimizi kimə deyək? Cənab prezidentə ərizə yazmışıq. Sosial Müdafiə Nazirliyinə rəsmi ərizə yazmışıq. Qeydiyyatda da var. Bizə heç kim köməklik eləmir. Mənim bütün sənədlərim var. Başdan danışım. Hərbi en salih hərbi hissədə xidmət etdim, həmrə taburunda. Getdik, döyüşdük. Başımdan yaralandım, çiynimdən yaralandım, qulağım partladı, sağ qıçam, sağ budum, sağ baldım, topuğum, kör qəlpə yarası almışam. Qulağım partlayıbdır. Məni hərbi həkim komissiyası volt eləyibdir, işdən çıxardıbdır. Amma indi də mənə əlillik təyinatını 2 dəfə imtina veriblər. Niyə? Səbəb nədir? Yaxşı, mən ölməliyəm maşından. Nətər eləyək? Murov yüksəkliyini biz ələ keçirmişik birinci səfər. Yaralanmışıq da 81 şəhid 1 vermişik, 31 şəhid 1. Belə olmaz, biz ölüyük, sürünmürük, biz çörəklə, dərmanla sınaq. Heç bir Allahın bir dərmanını icra başçısı alıb gətirib, icradan anamı işdən çıxartdılar. İcra hakimə Samqran Ali Qocayev anamı işdən çıxartdı. Zeynal Ağdəliyev cənab prezidentin müavininə, cənab prezidentə şikayət eləmiş, cənab prezidentin müavini Zeynal Ağdəliyev dedi, ananızı işdən təmin olunacaq, işdən çıxartdılar, indi də işə qoymurlar. Deyirlər, gedin dilənin. Başçı Ali Qocayev bütün hər yer çəpərliyib, bir dənə özlərini işləyib. Biz də insanıq da, biz də vətən evladıyıq. Heç nə demirəm, bir dənə qəlpə çıxart bədənimdən. Başımdakı qəlpənin birini çıxart, ya işə qaytar, ya bir, nə bilim, nəsə eləyin də. Bax, sağ qıçam, bərbad vəziyyətdədir. Travmatologiya institutunun baş direktoru mənə icazə vermədi əməliyyatına, qıçamın əməliyyatına. Damarların arasında 22 dənə qəlpə var. Mən insanam, yaşayamıram bir günə. Hadi evdə acından ölüb, bizi çörəklə, dərmanla sınağa çəkirlər. Allahın dərmanını çox görürlər bizə. Heç kim dərman vermir, müalicə eləmir, heç kim heç nə eləmək istəmir. Biz kimiyik, biz tullantı olub getmişik biz. Elə bil biz, nə bilim, heç kim baxmır. Nağarın, geb qıçam kəsir, mən işləyəmirəm də, hasadayam, gəl qıçam əməliyyat elə, başımdakı qəlpəni çıxar, psixoloji dəstək olun. 80 manatlıq meyvə alıb satmışdım, Samxuran polis leytenant Ələddin gəldi, vurdu, qolumu qıçam dağıtdı, tibb ekspertizasından keçmişəm, Samxuran prokuror baxmır. Yəni, hansını deyəsən, Samxuranda yaşayış dayanıqdır. Ancaq özləri özlərini işləyirlər. Maddi təminatı dilənirəm, camaat fitrə verir mənə, fitrə verirlər, sadaqa verirlər bizə. Nətər deyim, dərdimizi kimə deyək, ölkə başçısına neçə dəfə Allah canını sağ eləsin. Bir dəfə əmir verdi, getdik, döyüşdük. Bir dəfə də əmir versin ki, bu qaziləri incitməsinlər, də əlilliyini versinlər. Biz nə istəyirik? Bizi niyə bax bunlarla üz-üzə qoyurlar ki? Niyə? Səbəb nədir? Qəbulda baxacaqlar ki, qardaş, qəbula keçməklə deyil, qəbula keçməyək, elə buradan bir dənə taksiyə qoysunlar, yüzsə qoysunlar, bir dənə aparsınlar, başımdan ya qıçamdan bir dənə dəmir çıxartsınlar mənə. Bir dənə dəmir çıxartsınlar ki, sahib psixoloji dəstək olsun. İşlə bağlı da gedin hamısını, gəl zəng. Kömək eləyin. Qurana and olsun intihar edəcəm. Allaha and olsun bu öz boğazımı. Qurana and olsun bu boğazımı bax burada cıracam. Qurana and olsun mənə əlillik verməsə, bax bu boğazımı bıçağı soxacam bax buradan, bıçağı soxacam buradan, cıracam boğazımı. Yol verin, zəng Mən ölkə başçısından yenə xahiş eləyirəm. Bax yenə gecdir, bizə baxsınlar da bizə xahiş eləyirik. Artıq dərəcədə, bizi niyə millət devlətlə üz-üzə qoyurlar? Niyə? Səbəb nədir? Bir dərmanı, bir çörəyi bizə çox görürlər bunlar. Hə biz milyonçu olmaq istəmirik, milyardımız olmayacaq bizim. Hə biz bir dənə bir çörəyə dolanaq, bir dolanışığa görə biz bu vəziyyətdəyik. Bir kağızına bir yazmırlar ki, ay sən içsən, qursan, qazisən, nəçsən, səni biz sayırıq. Bizə bir yardım göstərsinlər də, bizə bir yardım göstərsinlər. Bizə bir yardım eləsinlər də, yaxşı, biz nə qaraq, nətər eləyək, haqqımızı kimdən istəyək, cənab prezidentə deyirik, hörmətli Salih Babayevə deyirik, bax indi də deyirəm, üzümü tutub deyirəm, köməklik eləyin. Pis vəziyyətdəyəm, başımda qəlpə var, bir tərəm işləmir, müflis vəziyyətindəyik, hər yerə borcumuz var, ən özümüzdən səviyyəli, səviyyəsiz hər kəsə borcumuz var, biz yaşaya bilmirik də.